Ölkəmizdə vaksinasiya prosesi davam edir. Belə ki, yanvar ayından etibarən başlayan koronavirus əleyhinə vaksinasiya prosesində ümumilikdə vətəndaşlar arasında aktivlik hökm sürür. Qeyd edək ki, vaksinasiya prosesi könüllülük prinsipi ilə aparılır. Əvvəlcə 65 yaşdan yuxarı əhali, 50 yaşdan yuxarı, 22 martdansa 40 yaşdan yuxarı əhalinin vaksinasiyası prosesinə start verilib. Regionlarla bərabər Bakı şəhərində də biz də mərkəzdə yerləşirik, çox aktivlik qeyd edilir xəstələr prosentlər arasında. Gördüyünüz kimi foyedə də nə qədər adam var. Hal-hazırda yanvar ayından bu yana 3000-ə yaxın əhali vaksinasiya olunub. 22-sindən isə etibarən artıq 200 nəfər adam, 40 yaşından yuxarı adam vaksini olunub. Gördüyünüz kimi fayədə oturanlar arasında vaksinasiya olunanlar var və onlarda heç bir əlavə təsirlər qeyd olunmur. Özünüz necə hiss edirsiniz? Əla, yaxşı. İlk dəfədir? Yox, bu ikinci dəfədir. Birinci dəfədə? Birinci dəfə əla keçdi, heç nə hiss eləmədik. Yaxşı keçdi, mən də yoldaşımdır. Qorxmasılar, mən də evə qorxurdum, o iğnəni batırdı, iğlanı batırdı bütün, biraz qorxaq idim mən iğnədən. Amma? No, heç hiss eləmədim, heç acım, bir də görün, qutardıq. Çox sağ olun. Biraz yarım saat oturun, dincəliniz, oraya evə gedərsiniz, biz elə elədik. Bu vaksin oldu, çıxdıq burada oturduq bir 20-25 dəqiqə, hər şey qaydasında idi, çıxdıq gedik, getdik evə, heç bir narahatçılıq zad olmadı. İndi də ayın 23-ü təkrar olunmalı idi. 23-ü gələ bilmədik. Bugün gəlmiş, indi ikinci dozanı verəcəklər. Qeyd edək ki, Azərbaycanda hazırki dövrədə koronavirus infeksiyasına qarşı 500 mindən çox insan peyvəndləmə prosesində iştirak edib. Vaksinasiya bütün rayonlarda uğurla davam etdirilir.